Ötən gün vətən naminə Tavuş, revanşist hərəkatının lideri Baqrat Qalstanyanla Ermənistanın 3-cü prezidenti Serj Sarkisyanın Zoraqburdakı malikanəsində görüşü olub. Bu barədə Hraparak qəzeti məlumat yayıb. Görüşdə keşiş Baqrat Sarkisyandan mübarizəsinə dəstək istəyib. Qalstanyan hərəkatın gələcək taktikasının nədən ibarət olmasından, xüsusən də hər zaman parlamentdə baş nazirin impeachmentinin tərəfdarı olduğundan, lakin indi küçə təzyiqinin artması yolunu tutduğundan danışıb. Sarkisyan isə bildirib ki, onun rəhbərlik etdiyi Respublika Partiyası hərəkata dəstək verib. Respublikaçılardan ibarət ayrı-ayrı qruplar vaxtaşırı Kiransa gedib gəliblər. Eks-prezident gələcək hakimiyyət sistemində yer tutmaq fikrində olmadığını da deyib və bildirib ki, əsas odur ki, ölkə Paşinyanın hakimiyyətindən qurtulsun. Məlumatda deyilir. Qeyd edək ki, keşiş Baqratın rəhbərlik etdiyi revanşist hərəkat impeachment prosesinin ilk mərhələsini belə başlada bilmədi. Küçə mübarizəsi isə artıq tənəzzülünü yaşayır.